Bakı Expo Mərkəzində 15-ci Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı Kaspian Agro və 27-ci Azərbaycan Beynəlxalq Qida Sənayesi Interfood Azərbaycan sərgiləri keçirilir. Sərgilərdə ümumilikdə 24 ölkədən 449 şirkətin iştirakı nəzərdə tutulub. Daha ətraflı məlumatı bizimlə canlı bağlantıda olan əməkdaşımız Rəqsanə Nəzirova verəcək. Salam Rəqsanə, buyurun, söz sizdədir. Hər vaxtın xeyir aydan. Bəli, bugündən etibarən ayın 20-sinə dək Beynəlxalq Kənd Təsərrüfatı, Kaspian Agro və Qida Sənayesi Interfood Azərbaycan sərgiləri keçiriləcək. Ümumi sərgi haqqında məlumat sizə çatdırmaq istəyirəm. Belə ki, Kənd Təsərrüfatı sərgisində 20 ölkədən 294 şirkət iştirak edir. Burada müxtəlif bölmələr, eləcə də müxtəlif layihələr təqdim olunub. IT xidmətləri, süni intellekt, robotlar, dronlar və bütün bunlar hamısı Smart Agro layihəsində ehtiva edilir. Smart Agro layihəsində həm də diqqət çəkən məqam odur ki, işğaldan azad olunan Qarabağda təqdim olunan layihələr burada da nümayiş olunur. Interfood Azərbaycan sərgisinə gəldikdə isə burada 12 ölkədən 155 şirkət iştirak edir ki, qida sənayesinin müxtəlif məhsullarını, sahələrini təqdim edirlər. Burada içkilərdir, müxtəlif texnologiyalardır, qida sənayesinin özüdür və eyni zamanda onu da nəzərinizə çatdırım ki, bura gələn hər bir ziyarətçi üçün Bakı Expo Mərkəzinin açıq sahəsində balıq ekmek, balıq festivalı keçirilir. Eyni zamanda dəhlizdə gələndə ziyarətçilər onu da görəcək ki, qida sərgisi, yəni dekorativ yeməklərin sərgisi nümayiş olunur. Düzdür, hazırda hər bir detalı sizə ayrıcalıqda göstərib daha dəqiq məlumatı və daha detallı məlumatı verə bilməsək də, yaxın saatlarda bunu təqdim edəcəyik. Sağ olun. Çox sağ olun Rəqsanə, ətraflı məlumata görə təşəkkür edirəm. Xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Rəqsanə Nəzirova.